Üstəlik sizin sözünüzdə qüvvət. Yəni o xətti, təmas xəttini biz nəzərdə tutduğumuzu kim müəyyənləşdirib? Axı bu ərazilər vaxtı ilə Sovet Komünist Partiyasının qərarı ilə Azərbaycan xalqının heç bir iradəsi soruşulmadan Ermənistana verilib. Üstəlik də ki, bu şərti sərhəd xəttidir. Ona görə dövlət başı düzgün vurulur. Şərti dövlət xəttidir. Bu dövlət xəttinin sərhədin demək dəqiqləşdirilməsi həyata keçirilməlidir. Ermənistanla razılıq edilməlidir. Sonra isə artıq prezidentin köməkçisi Hikmət Hacıyev vurğulamışdı ki, ordu hissələr artıq kazarmalara gəlir. Artıq sakitlikdir və s. Amma bir məsələ nəzərə almaq lazımdır ki, Vardeniz Basarkeçər nöqtəsindən başlamış düz Qazax Axsafa istiqamətində Ermənistanın hərbi birləşmələrinin və onların postları xeyli dərəcədə Azərbaycan ərazilərində qurulub. Hətta sərhədə çəkməyiblər onlar. O mənada hələ kifayət qədər böyük problemlərimiz var. Böyük problemləri də həll etməliyik biz.